Azərbaycan və İran bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini həmişə açıq şəkildə ifadə edib. Lakin Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək üçün apardığı əməliyyatlar zamanı İranın sərgilədiyi mövqe birmənalı qarşılanmadı. Hətta Vətən müharibəsi zamanı İran vasitəsilə Ermənistana silahlar daşınmasının şahidi olduq. İran niyə Ermənistanı Azərbaycana qarşı silahlandırmağa çalışdı? من جواب میدم فقط خواهش میکنم کامل جواب من رو شما منتشر بکنم من مثلاً صواب من نزدیک سوال من با خواهش من داشتیم من اینکه تا ورسی هستم ندهد سیزده یا Cavab verəcəm, amma zəhmət olmasa cavabımı tam olaraq yayımlayın. İranın xarici və qonşluq siyasətində müəyyən prinsipləri var. Bu prinsiplər əlbəttə ki, bizim dəyişdirə və ya poza biləcəyimiz bir şey deyil. Biz Azərbaycan-Ermənistan münaqişəsi yaranan andan etibarən haqqın tərəfindəyik. İran hər zaman işgala, ölkələrin suverenliyinə və ərazi bütövlüyünə təcavüzə qarşı çıxıb. Arxivə nəzər salsanız, rəsmilərimizin, xüsusən də ölkəmizin ali rəhbərinin mövqelərinə baxsanız, əvvəldən haqqın tərəfində və məzlumun yanında olduğumuzu görə bilərsiniz. Azərbaycanın torpaqları işğal edilib. Xalq hücuma məruz qalıb. Xalqımıza qarşı qırğınlar və qətliamlar törədilib. İnqilabımızın ali dini rəhbərinin Təbrizə səfəri zamanı çəkilmiş videosu var. Ali rəhbərimiz ermənlərin müsəlmanları qətli etdirməsini şiddətlə qınayıb. Bu görüntüləri tapıb müsahibənin içində yayımlasanız, məncə çox yaxşı olar. Bizim siyasi xəttimiz əvvəldən eyn olub. Günümüzdə bunun əksini göstərməyə cəhdlər var ki, bu da təəssüf doğurur. Eyni zamanda 2020-ci ildə İkinci Qarabağ müharibəsi başlayanda ən güclü, ən aydın və ən şəffaf mövqelərdən birini İran İslam Respublikasının ali liderini nümayiş etdirdi. Bundan sonra Azərbaycan rəsmiləri mənimlə əlaqə saxlayıb təşəkkür etdilər. Yadımdadır, Peyğəmbərin Məbəs bayramı idi. Ali rəhbərimiz bu münasibətlə bağlı nitqində İkinci Qarabağ müharibəsi haqqında da danışdı və bildirdi ki, Azərbaycanın bütün işğal olunmuş əraziləri azad olunmalıdır. Azərbaycan ərazi bütövlüyünü bərpa etmək üçün legitim hüquqa sahibdir. İranın mövqeyi həmişə bel olub. Hətta ali rəhbər I Qarabağ müharibəsi zamanı dini fətva vermişdi ki, Qarabağ Azərbaycan ərazisidir. Müslüman ölkəsinin torpağıdır. Qarabağın azadlığı uğrunda həlak olanlar da İslam fikrinə görə şəhid sayılırlar. Bu aydın və şəffaf məsələdir. Bizim bütün dövlət orqanlarımız Ali Rəhbərin göstəriş və tapşırıqlarına tabedirlər. Ola bilsin ki, sizin xəbəriniz yoxdur və indi bilmirəm bunu deməliyəm ya yox. Amma bizim Azərbaycanla müharibə dövründə hərbi əməkdaşlığımız olub. Bəlkə də Azərbaycan dövlət rəsmiləri bunu bildiriblər. Hətta bir dəfə cənab prezident müsahibələrinin birində demişdi ki, müharibə zamanı müxtəlif ölkələrdən silah aldıq. Həmin ölkələrdən biri də İran idi. Biz torpaqları işğal altında olan tərəfin yanında olduğumuzu söyləməkdən çəkinmirik və bu mövqeyə göstərməkdə davam edəcəyik. Rusiyanın Ermənistandakı hərbi bazası üçün həmişəki kimi keçən bir neçə boş kamazın görüntüləri paylaşıldı. Həmin vaq silah ötürülməsi və s. ilə məsələlərlə bağlı müəyyən şaiələr yayıldı. Dövlətimiz bununla bağlı Azərbaycanın hərbi və müdafiə təhlükəsizliyi orqanlarına və siyasi rəhbərliyinə məlumat verdi. Sonra bu prosesin dayandırılması dəstəkləndi. Da Bu kamazlar Ermənistanın əlinə keçməyəcəkdi. Buna baxmayaraq biz həm hava, həm də quru marşrutlarımızı bu daşımalar üçün bağladıq. Kamazlar ruslara məxsus idi və rusların bununla bağlı bir sıra arqumentləri var idi. Ruslar bizə həmin texnikanın onların Ermənistandakı bazasına aid olduğunu bildirib, sərhəddən ötürülməsini istədilər. Ruslarla yaxşı münasibətlərimizin olmasına baxmayaraq, dostlarımızın, Azərbaycanın dövlət rəsmilərinin xahişi ilə biz sərhədləri bağladıq. Hətta rusların bazasına belə hər hansı hərbi texnikanın ötrülməsinə imkan vermədik. Bundan başqa heç kiməsir deyil ki, Birinci Qarabağ müharibəsində İran silahlı qüvvələri ermənlərin mövqelərinə ataşa tutub və ermənlərlə döyüşüb. Azərbaycan rəsmilərinin müsahibələrində də bu barədə məlumat əldə edə bilərsiniz. Müharibə zamanı İran artilleriyası ermənlərin mövqelərini vurdu və bir sərhədlər açdıq. 450-minə yaxın Azərbaycanlı İran'a üz tutdu. Bular İran İslam Respublikasının həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsində işğal olunmuş ölkənin yanında olduğunu və bu mövqenin davam etdiyini sübut edən faktlardır. Bunu da qeyd etdim ki, Qarabağ müharibəsində Azərbaycan uğrunda 11-12 şəhid vermişik. Vaistad və in mozaik kanal tamma kan edamədir.